Azərbaycan cinayətlərin azlığına görə yenə MDB və Avropa məkanında qabaqcıl mövqeyi tutub. Daxili İşlər Nazirliyinin kollegiya iclasında açıqlanan rəqəmlər belə deməyə əsas verir. 2016-cı ildə ölkədə 26611 cinayət qeydə alınıb. Onların 94%-i daxili işlər və prokurorluq orqanlarının səlahiyyətləri çərçivəsində hüquq-qazid əməllər olub. Cinayətlərin yalnız 14,6%-ini ağır və xüsusilə ağır növlər təşkil edib. Ötən il cinayətlərin ağır və xüsusilə ağır növləri 2015-ci ilə nisbətən 1,8%, qəsdən adam öldürmə və ona cəhdlər 13,4%, quldurluqlar 21,8%, soyğunçuluq 3,8%, odlu silahla törədilən cinayətlər 37%, yol nəqliyyat hadisələri 9,6%, qəzalarda ölənlərin sayı 15,1% və yaralananların sayı 11,6% azalmışdır. Nazir müşahidə olunan xoşagəlməz hallardan da danışıb. Xüsusilə yol nəqliyyat hadisələri zamanı bəzi bölgələrdə ölüm hallarının artdığını vurğulayan Ramil Usubov həmin rayonların rəislərinə xəbərdarlıq edib. Gəncə, Gənkəran, Səlgan, Şamaxı, Kürdəmir şəhərlərin polis orqanlarının rəisləri qısa müddətdə yol hərəkətinə nəzərə tədbirlərini düzənləndirməli, qabaqlayıcı işin efektivliyini artırmalıdır. Baxmayaraq ki, bir daha deyək, son hələ 2 ildə 350-yə qədər nəqliyyat qəzasında ölənlərin sayı azalır. Çox yaxşı oldu. Amma bəzi rayonlarda, bəzi şəhərlərdə bu işə o qədər də diqqətli yanaşmırlar. Ötən il ərzində mütəşəkkil cinayətkarlıqla mübarizə də məqsədyönlü şəkildə həyata keçirilib. 2755 cinayət törətmiş 1032 qrup zərərsizləşdirilib. Narkotik, insan alveri, o cümlədən dini ekstremizmlə də mübarizə sahəsində əməliyyat axtarış tədbirləri uğurlu olub. Dini ekstremizmə qarşı mübarizədə 35 şəxs cinayət, 223 nəfər inzibati məsuliyyətə cəlb olunub. Onlardan 4 avtomat, 4 tapança, 34 ədəd əl qumbarası, 7 kiloqram partlayıcı maddə, çoxlu sayda döyüş sursatı, minlərlə qanunsuz dini ədəbiyyat, elektron daşıyıcılar aşkarlanaraq götürülüb. Beynəlxalq axtarışa verilmiş 75 nəfərin və bu təşkilata üzv ölkələr tərəfindən axtarılan 37 şəxsin yeri müəyyən olunub. Bütövlükdə axtarış işinin nəticələri 71,5% təşkil edib. Nazir bildirib ki, dövlətin iqtisadi təhlükəsizliyinin qorunması kimi xüsusi aktual olan cinayətlərə qarşı aparılan əməliyyat tədbirləri ilə 33 saxta pul hazırlama və satma cinayəti də aşkarlanıb. Nəticədə qeyri-legal dövriyyədən ümumi məbləği 47 min manat, 10 min dollar və 9500 avro olan 931 ədəd müxtəlif nominalda saxta əskinas, habelə istifadə müddəti ötmüş 35 tondan çox yeyinti məhsulu və tikinti materialları çıxarılıb.